Salam, hər vaxtınız xeyir olsun. Bildiyiniz kimi 5-6-7-ci siniflər üzrə riyaziyyat fənnindən mövzu sınaqları təşkil edirik və mən hazırda sizə 5-ci sinif üzrə riyaziyyat fənnindən 18-ci mövzu sınağının izahını verəcəm. İzaha keçməmişdən əvvəl, sınaq haqqında danışmamışdan əvvəl sizə dərslərimiz haqqında qısaca məlumat vermək istəyirəm. Belə ki, 5, 6, 7, 8 və 9-cu siniflər üçün riyaziyyat fənni üzrə onlayn şəkildə hazırlığımız mövcuddur və bu hazırlığa nələr daxildir? Deməli, 5, 6, 7 və 8-ci siniflər üçün riyaziyyat dərsliyinin izahı ətraflı geniş şəkildə verilmişdir. Bildiyiniz kimi dərslikdə mövzular var və mövzulara uyğun şəkildə tapşırıqlar var. Deməli, mövzu izahlarımız var və mövzulara uyğun olan tapşırıqlar da dərslik üzrə izah olunur. Bununla yanaşı, yəni mövzu izahı verilir, mövzu izahına uyğun şəkildə tapşırıqların izahı da təbii ki, dərslik üzrə verilir və bununla yanaşı, əlavə olaraq öyrəndiklərinizi möhkəmləndirmək məqsədi ilə Namazovun hər sinif üzrə Namazovun çalışmalar kitabının da izahı verilir, heç bir sual izahsız qalmır və bununla yanaşı Dövlət İmtihan Mərkəzinin hər sinif üzrə olan kitabının da izahı ətraflı geniş şəkildə verilir. Təbii ki, öyrəndiyiniz mövzularla bağlı mövzu sınaqları təşkil olunur və hazırda mən 18-ci mövzu sınağının izahını verəcəm və təbii ki, hər bir sınağında izahı ətraflı geniş şəkildə verilir. Bununla yanaşı 9-cu siniflər üçün də riyaziyyat fənni üzrə hazırlığımız mövcuddur. Bu hazırlığa nələr daxildir? Deməli, 9-cu siniflər üçün riyaziyyat fənni, yəni riyaziyyat dərsliyinin daha doğrusu izahı verilir. Güvən test toplusunun izahı verilir və təbii ki, hər bir sualın izahı ətraflı geniş şəkildə verilir. Bununla yanaşı mövzu sınaqları, qarışıq sınaqlar, ümumi sınaqlar olur və hər bir sınağın da izahı ətraflı geniş şəkildə verilir. Hər biriniz ətraflı məlumat toplamaq, həmçinin dərslərimizə qoşulub yararlanmaq istəyirsinizsə, bu zaman 077-325-70-77 nömrəsinə yaza bilərsiniz və yaxud zəng edə bilərsiniz. Şəms xanım sizə ətraflı geniş məlumat verəcəkdir. Belə, reklamımız, yəni ki, dərslərimiz haqqında qısa məlumat bundan ibarətdir. Keçək sınaq haqqında danışmağa. Deməli, 5-ci siniflər üçün riyaziyyat fənni üzrə 18-ci mövzu sınağın izahını verəcəm. Və bu sınaqda siz kvadrat və düzbucağının sahəsi, faiz, onluq kəsir, adi kəsir mövzuları ilə bağlı suallar görəcəksiniz. Sınaq 20 sualdan ibarətdir və hər birinin izahını verəcəm. Və qeyd edim ki, siz sınaqları işləmək üçün 2x2.az saytına daxil olmalısınız, qeydiyyatdan keçməlisiniz, daxil olmalısınız. Daha sonra qeyd etdiyim siniflər üzrə istədiyiniz sınağı işləyib və işlədikdən sonra izahına baxa bilərsiniz. Bütün bunlar da tam ödənişsizdir. Belə, başlayaq sualların izahına. Baxırıq sual 1-ə. Perimetri 62 cm, eni 12 cm olan düzbucaqlının sahəsi neçədir? Aha, nədən danışılır? Düzbucaqlıdan danışılır. Deməli, bu düzbucaqlının, tez bir düzbucaqlı çəkirəm, bir düzbucaqlı var və bu düzbucaqlının perimetri 62 cm-dir. Deməli, P nəyə bərabərdir? 62 cm-ə bərabərdir. Məlumatları qeyd edirik. Eni 12 cm-dir. Eni isə 12 cm olduğu üçün bu düzbucaqlının eninə 12 cm yazıram. Deyir, düzbucaqlının sahəsi neçədir? Deməli, biz düzbucaqlının sahəsini tapmalıyıq. Bunun üçün də ilk olaraq düzbucaqlının sahəsinin tapılması qaydasını bilməliyik. Düzbucaqlının sahəsi S bərabərdir. A vurulsun B düsturuna əsasən tapılır. A nəyi göstərir? A düzbucaqlının uzunluğunu, B enini göstərir. Yəni düzbucaqlının sahəsini tapmaq üçün onun enini uzunluğuna və yaxud uzunluğunu eninə vurmalıyıq. Bu qədər sadə. İndi baxırıq ki, eni var, lakin bu düzbucaqlının uzunluğu verilməyib. Şərtdə də verilməyib. Uzunluq məhsul olduğu üçün, uzunluğu bilmədiyimiz üçün uzunluğuna x deyəcək. Bilmirik də neçədir? X deyirik. Yaxşı. Aha. İndi 12-ni, yəni n-ini
uzunluğuna, yani x'e vurduqda sahəni tapa bilirik. 12'ni x'e vuranda 12x eləyəcək və gördüyünüz kimi uzunluq məhsul olduğu üçün, yəni bilmədiyimiz üçün sahəni tapa bilmirik. Deməli ilk olaraq biz bu düz bucağın uzunluğunu tapmalıyıq. Bəs necə tapacağıq? Baxın, perimetr məlumatından istifadə edib tapacağıq. Çünki biz bilirik ki, öyrənmişik ki, düz bucağının perimetri P bərabərdir 2 vur A üstə gəl B düsturuna əsasən tapılır. Yazaq 2 vur mötərizədə A, yəni düz bucaqlının uzunluğu. Uzunluğu nədir? X üstə gəl B, yəni düz bucaqlının eni, yəni 12 santimetr. Yəni bir sözlə biz düz bucaqlının perimetrini tapmaq üçün onun uzunluğu ilə enini toplayıb 2-yə vururuq. Bu zaman düz bucaqlının perimetrini, yəni 62 santimetri tapırıq. Məlumatı qeyd edirəm. İndi 2-ni vurublar mötərizənin cavabına, edib 62 santimetr. Vuruq, vuruq hasildir və biz məhçul olan vuruğu, yəni bu mötərizənin cavabını axtarırıq. Məhçul vuruğu tapmaq üçün hasili, yəni 62 santimetri böləcəyik məlum vuruğa, yəni 2-yə. X üstə gəl 12 santimetr bərabərdir. Tez 62-ni 2-yə bölürük, edir 31 santimetr. Deməli, X ilə 12-ni topladıqda 31 santimetr edir. Aha, toplanan cəm. Məhçul toplananı, yəni x-i tapmaq üçün cəmlə, yəni 31 santimetrdən çıxmalıyıq məlum toplananı, yəni 12 santimetri. X bərabərdir 31 santimetrdən 12 santimetri çıxdıqda 19 santimetr edir. Deməli, başa düşdük ki, bu düz bucaqlının uzunluğu 19 santimetrdir. Deməli, x 19 santimetrə bərabərdir. Yazırıq. 19 santimetr. Sizə bir məlumat verin. Baxın, bu tənliyi görürsünüz də yazılıb 2 vur x üstə gəl 12 bərabərdir 62. Bunu başqa cür də həll etmək olar. Biz vurmanın paylama xassəsini, paylama qanunu keçmişik. Vurmanın paylama qanununa görə bu tənliyi həll edə bilərik. Yəni, mötərizənin qarşısında olan ədədi, yəni 2-ni, mötərizənin daxilindəkilərə vurub mötərizəni aça bilərik. 2-ni x-a vuracaq, 2x, 2-ni 12-yə vuracaq, eləcə 24, bərabərdir 62-yə. Toplanan cəm, məhsul toplananı, yəni 2x-i tapmaq üçün cəmlə, yəni 62-dən çıxacaq, məlum toplananı, yəni 24-dür. Bu da edəcək 38. İndi 2-ni x-a vuranda 38 eləməyib. Onda x-i tapmaq üçün nə edərik? Məhçul olan vuruğu tapmaq üçün hasili, yəni 38 santimetri bölərik məlum vuruğa, yəni 2-yə. X də bərabər də 38-i 2-yə böləndə 19 santimetr edir. Gördünüzmü? Yəni tənliyi bu cür həll edənləriniz varsa doğrudur. Yəni doğru yoldur. Bu da doğru yoldur. Həmçinin birinci həll etdiyim yol da doğru yoldur. Hər iki həll yolu ilə, həll qaydası ilə uzunluq 19 santimetrə bərabərdir. Yaxşı. İndi bu düz bucağının həm eni var, həm də uzunluğu var. Deməli, biz artıq bu düz bucağının sahəsini tapa bilərik. Sahəsi S bərabərdir. A, yəni düz bucağının uzunluğu, yəni 19 santimetr vurulsun. B, yəni düz bucağının eni, yəni 12 santimetr üstünü santimetr həlli ilə tapılır. Deməli 19 santimetri 12 santimetrə vurduqda 228 nə edəcək? Kvadrat santimetr edəcək. Yaxşı. Deməli başa düşdük ki, bu düz bucağının sahəsi 228 kvadrat santimetrdir. Düzgün cavab Y bəndidir. Keçirik növbəti tapşırığın, ikinci tapşırığın izahına. Uzunluğu 28 santimetr, eni bundan 2 desimetr kiçik olan düz bucaqlının sahəsini tapın. Deməli, bir düz bucaqlı var və bu düz bucaqlının uzunluğu 28 santimetrdir. Uzunluq 28 santimetrə bərabərdir. Məlumatı qeyd edirik. Eni yazırıq bura n. N bundan, yəni nədən? Yəni ki, uzunluğundan, yəni 28 santimetrdən 2 desimetr kiçikdir. Onda mən eni tapmaq üçün bundan, yəni ki, onun uzunluğundan, yəni ki, 28 santimetrdən 2 desimetr kiçik olan ədədi taparam. Yəni ki, 28 santimetrdən 2 desimetri çıxaram
Ve həmin ədədi, yəni eni taparam. İndi biz 28 cm-dən 2 desimetr çıxa bilirikmi? Xeyr, çünki 1 cm-dir, digər desimetrdir. Yəni müxtəlif ölçü vahidləridir. Onda nə edərik? Buradakı böyük ölçü vahidini kiçiyə çevirərik və misalı həll edərik. Böyük ölçü vahidi desimetrdir. Desimetri santimetrə çevirək. Yəni ölçü vahidlərini eyniləşdirək. 28 cm çıxılsın. 1 desimetr 10 santimetrdir, 2 desimetr 2'den 10, yani 20 santimetr edir ve 28 santimetrdən 20 santimetr çıxdıqda 8 santimetr edir. Deməli bir düz bucaqlı var bu şəkildə ve bu düz bucaqlının eni 8 santimetrdir, uzunluğu isə 28 santimetrdir. Bizə nə deyir? Bu düz bucaqlının sahəsini tapın. Düz bucaqlının sahəsi S bərabərdir. A vur B düsturuna əsasən tapılır. S bərabərdir. Düz bucaqlının uzunluğu, yəni 28 cm. Vurulsun eni, yəni 8 cm bərabərdir. 28 cm-dən 8 cm-ə vursaq, 28-ə vuracaq. 160 edəcək. 80-i 8-ə vuranda 60, daha doğrusu 8-i 8-ə vurduqda 64 edir, 20-ni 8-ə vurduqda 160 edir, 160-ın da üstünə 64 gəldikdə 224 edir. Aha. Deməli, başa düşdük ki, düz bucağının sahəsi 224 kvadrat santimetrə bərabərdir. Belə bir cavab da C bəndində verilib. Düzgün cavab C-dir. Keçək növbəti 3-cü sualın izahına. Sual 3. Deyir ki, perimetri 56 santimetr olan kvadratın sahəsini tapın. Yaxşı. Nədən danışılır kvadratda? Deməli, bir kvadrat var. Deyir ki, bu kvadratın perimetri 56 santimetrdir. Deməli, P bərabərdir 56 santimetrə. Məlumatı qeyd edirik. Perimetri 56 santimetr olan kvadratın sahəsini tapacaq. Kvadratın sahəsi S bərabərdir. A kvadratı düsturuna əsasən tapılır. Buradakı A nədir? Kvadratın tərəfidir. Deməli, biz bu kvadratın sahəsini tapmaq üçün ilk olaraq bu kvadratın tərəfinin neçə olduğunu bilməliyik. Bəs necə tapacaq? Baxın, perimetr məlumatından istifadə edib tapacaq. Çünki biz öyrənmişik ki, kvadratın perimetri P bərabərdir 4A düsturuna əsasən tapılır. Niyə 4A'dır? Bunu bilirik. Çünki bir tərəf A'dır, kvadratın bütün tərəfləri bir-birinə bərabərdir və perimetr verilmiş fiqurun ətrafındakı tərəflərin uzunluqları cəmidir. 4 dənə A'nın cəmi 4 vurulsun A deməkdir. Deməli, perimetr 4A düsturuna əsasən tapılır. Yəni, 4A, yəni bu kvadratın perimetri nəyə bərabərdir? 56 santimetrə bərabərdir. Yəni, 4-ü A'ya vurduqda 56 santimetr edib. Məhçul vuruğu, yəni A'nı tapmaq üçün hasili, yəni 56 santimetri böləcək məlum vuruğa, yəni 4-ə. 56-nı da 4-ə böldükdə edəcək 14 santimetr. Deməli, bu düz bucaqlının tərəfi 14 santimetrdir, yazırıq. İndi isə bu düz bucaqlının artıq sahəsini tapa bilərik. S bərabərdir. A kvadratı düsturuna əsasən tapılır. A kvadratı nə deməkdir? A vur A deməkdir. Deməli, S bərabərdir. A kvadratına, yəni 14-ün kvadratı. 14-ün kvadratı 14 santimetr vur 14 santimetr deməkdir. Yaxşı. 14-ü də 14-ə vurduqda, yəni 14-ün kvadratını tapdıqda edir 196 kvadrat santimetr. Belə bir cavabda D bəndində verilib. Düzgün cavab 196 kvadrat santimetrdir. Keçirik növbəti 3-cü, yox, daha doğrusu 4-cü sualın izahına. Kvadratın sahəsi tərəfləri 4 santimetr və 9 santimetr olan düz bucaqlının sahəsinə bərabərdir. Bu kvadratın perimetri neçə desimetrdir? Baxın, deyir ki, kvadratın sahəsi tərəfləri 4 santimetr və 9 santimetr olan düz bucaqlının, deməli burada bir kvadrat var, bir düz bucaqlı var. Gəlin çəkək. Bir kvadrat çəkirəm bu şəkildə. Və bir düz bucaqlı çəkirəm. Şərtdə deyir də bir düz bucaqlı bir kvadrat var. Ona görə çəkdim.
Bir kvadratın sahesi. Deməli, kvadratın sahesine S1 deyəcəm. Kvadratın sahesi tərəfləri 4 cm ve 9 cm olan düz bucağının. Deməli, düz bucağın tərəfləri neçədir? 4 cm ve 9 cm'dir. Eni 4 cm'dir düz bucağının. Uzunluğu 9 santimetrede. Bir tərəfləri 4 santimetre ve 9 santimetre olan düz bucağının sahəsinə bərabərdir. Nəyə bərabərdir? Kvadratın sahəsi düz bucağının sahəsinə bərabərdir. Onda düz bucağının sahəsini S2 deyəcəm ve düz bucağının sahəsini tapacağım. Ümumiyyətlə düz bucağının sahəsi S bərabərdir. A vur B düsturuna əsasən tapılır. Düz bucağın uzunluğunu, yəni 9 santimetre vuracağıq eninə. Yəni 4 santimetre. Ve bu düz bucağının sahesini tapacağız. 9'u 4'e vurduqda 36 kvadrat santimetre edir. Demek düz bucağının sahesi 36 kvadrat santimetredir. Ve kvadratın sahesi düz bucağının sahesine beraber olduğu için demeli kvadratın sahesi de 36 kvadrat santimetredir. Deyir ki, bu kvadratın perimetri neçə desimetrdir? Biz perimetrini tapmaq üçün əvvəlcə bu kvadratın tərəfini bilməliyik. Yaxşı, onda bu kvadratın tərəfini tapaq. Ümumiyyətcə, biz kvadrat haqqında sadəcə sahəni bilirik. Bilirik ki, sahəsi 36 kvadrat santimetrdir. Kvadratın sahəsi S bərabərdir. A kvadratı düsturuna əsasən tapılır. Deməli, A kvadratı bərabərdir 36 kvadrat santimetre. Düşünürəm ki, A'nın kvadratı A vurulsun A deməkdir. Yəni ki, bir ədəd özünə vurduqda həmin ədədin kvadratı alınır. İndi A'nı özünə, yəni A'ya vurduqda 36 kvadrat santimetre etməlidir. Deməli, A hansı ədəddir? Hansı ədədi özünə vurduqda 36 edir? Təbii ki, 6 santimetre. Çünki 6 dəfə 6, 36 edir. Deməli, kvadratın tərəfi 6 santimetre bərabərdir. Məlumatı qeyd edirik. Deyir, bu kvadratın perimetri neçə desimetrdir? Əvvəlcə perimetrini tapaq, sonra desimetre çevirərik. Bu kvadratın perimetri neçədir? Perimetr 4A düsturuna əsasən tapılır. Tapaq. P bərabərdir. 4 vurulsun A, yəni 6 santimetre, yəni kvadratın tərəfi. Bu da edəcək 24 santimetre. Deyir ki, bu kvadratın perimetri, yəni 24 santimetre neçə desimetrdir? Fikir verin, bu tip tapşırıqlarla sizi çox çaşdırırlar. Cavabı bizdən santimetrlə istəməyib, ona görə biz 24-ü işarələyə bilmərik. Cavabı bizdən desimetrlə istəyib, deməli biz santimetre, yəni 24 santimetre çevirməliyik desimetre. Aha, nədən nəyə keçirik? Gördüyünüz kimi santimetrdən, yəni kiçik ölçü vahidindən böyük ölçü vahidinə, yəni desimetre keçirik. Bu zaman böləcəyik. Bəs neçəyə böləcəyik? 1 desimetre 10 santimetrdir. Deməli, ona böləcəyik. Həmçinin, deməli, daha doğrusu 1 desimetre, bəli, 10 santimetrdir. Deməli, ona böləcəyik. Bunu cədvəllə də edə bilərik. Biz bilirik ki, desimetrlə santimetrin arasında 10 var. Və biz kiçik ölçü vahidindən böyük ölçü vahidinə keçdiyimiz üçün böləcəyik. Aha, deməli biz 24-ü böləcəyik. Neçəyə böləcəyik? Desimetrlə santimetrin arasında 10 var. Ona bölməlik və yaxud deyirik ki, öyrənmişik ki, 1 desimetr 10 santimetrdir. 24 santimetre neçə desimetre olur? Bunu tapmaq üçün 24'ün içində neçə dənə 10 var onu tapmalıyıq. Yəni 24'ü 10'a bölməliyik. 24'ü 10'a böldükdə 2 tam 10'da 4 edir. Deməli 24 santimetre 2 tam 10'da 4 desimetre deməkdir. Düzgün cavab D bəndidir. Lövhəni silirəm, keçirik növbəti. Deməli 5-ci tapşırığın izahına. Baxırıq sual 5-ə. Deyir, sahəsi 144 kvadrat santimetr olan kvadratın hər tərəfini 4 santimetr qısaltdılar. Alınmış kvadratın perimetrini tapın. Baxın, sahəsi 144 kvadrat santimetr olan bir kvadratdan danışılır. S bərabərdir 144 kvadrat santimetr.
Sahəsi verilibsə biz burada nəyi tapa bilərik? Təbii ki, kvadratın tərəfini tapa bilərik. Çünki öyrənmişik ki, kvadratın sahəsi S bərabərdir. A kvadratı düsturuna əsasən tapılır. Yəni, bir ədədi özünə vurmaq. Yəni, A kvadratı nə deməkdir? A vurulsun, A deməkdir də. Aha. Deməli, A kvadratı bərabərdir 144 kvadrat santimetre. Niyə? Çünki şərt onsuz da bizə bu kvadratın sahəsini verilib. A'nın kvadratı 144-ə bərabərdir. A'nı A'ya vuranda 144 edib. Görəsən, hansı ədədi özünə vurduqda 144 edir? A nədir? A 12 santimetrdir. Həqiqətən də 12 santimetr. 12 santimetre vurduqda edir 144 kvadrat santimetr. Aha, biz artıq bu kvadratın tərəfini tapdıq. Deyir ki, bu kvadratın hər tərəfini 4 santimetr qısaltdılar. Biz bilirik ki, kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. Yəni, bir tərəfi 12 santimetrdirsə, digər tərəflər də 12 santimetrdir. İndi, hər tərəfini 4 santimetr qısaldıblarsa, bir tərəfi 12 santimetrdir. Tez 12 santimetr, 4 santimetr qısaldırıq. Yəni, 4 santimetr çıxırıq, edir 8 santimetr. İndi, bir tərəfi 8 santimetr oldusa, digər tərəfini də, yəni digər 12 santimetrdə 4 santimetr qısaldacaqlar. Baxın. Bu kvadratdır və bu 12 santimetrdir. 4 santimetr qısaltdılar, oldu 8 santimetr. Digər tərəf də 12 santimetrdir də, çünki kvadratın bütün tərəfləri bərabərdir axı. Buranı da 4 santimetr qısaltdılar, oldu 8 santimetr. Həmçinin digər tərəf də 4 santimetr qısaltdılar, 8 santimetr oldu. Həmçinin digər tərəf də 4 santimetr qısaltdılar, 8 santimetr oldu. Və biz başa düşdük ki, yenə alınan fiqur, yəni tərəflərin hər birini 4 santimetr qısaltdıqdan sonra alınan fiqur yenə kvadrat oldu. Bir alınmış kvadratın perimetrini tapın. Kvadratın perimetri P bərabərdir. 4A düsturuna əsasən tapılır. Biz artıq A'nın 8 santimetre olduğunu müəyyənləşdirdik. İndi isə perimetri tapaq. P bərabərdir. 4 vurulsun A, yəni 8 santimetre. Bu da edəcək 32 santimetre. Deməli, kvadratın perimetri 32 santimetredir. Düzgün cavab B bəndidir. Keçək növbəti 6-cı sualın izahına. Onluq kəsrlə düzgün ifadə olunan faizi seçin. Yəni ki, bu nə deməkdir? Faizi onluq kəsrlə ifadə etmək deməkdir. Faizi onluq kəsrə çevirəndə nə edirdik? Tez yadımıza salırıq. Baxın, faizi onluq kəsrlə ifadə edəndə faizi 100-ə bölmək lazımdır. Bitdi. 30% neçədir? 30% onluq kəsrlə ifadə etmək üçün 30-u 100-ə böləcəyik. Düzdürmü? 100-ə bölmə zamanı, 10-a bölmə zamanı, 1000-ə, 10.000-ə bölmə zamanı, vergül sıfırların sayı qədər sola sürüşür. 100-də 2 dənə sıfır olduğu üçün vergül sıfırların sayı qədər, yəni 100-dəki sıfırların sayı qədər sola sürüşəcək. Yəni 2 rəqəm sola sürüşəcək. Baxın, vergül buradadır. Bir rəqəm getdi, ikinci rəqəm də sola getdi. Baxın, 3-ün əvvəlində olacaq. Yəni, baxın, bu şəkildə olacaq və tam hissə boşdur. Orada 0 yazacağıq, olacaq 0,3. Amma burada 3 yazılıb, deməli, bu doğru deyil. Baxırıq B bəndinə. 25% onluq kəsrlə ifadə edək. Faizi onluq kəsrə çeviririksə, bu zaman 100-ə böləcək. 25-i 100-ə bölmək lazımdır. 100-ə bölmədir, vergül sıfırların sayı qədər sola sürüşəcək. 100-də 2 dənə sıfır var, deməli, vergül 2 rəqəm sola sürüşəcək. Vergül buradadır, ədədin sonundadır. 2 rəqəm sola sürüşdürək. 1, 2 olacaq 2-nin əvvəlində. Yəni, baxın, vergüldən sonra 2 rəqəm olacaq. 25 oldu, tam hissə boşdur, orada 0 yazırıq. 0 tam %25 mi yazılıb burada? Xeyr, 2 tam onda 5 yazılıb. Deməli, bu da doğru deyil. Geçirik C bəndinə. 3% onluq kəsrlə ifadə etmək üçün 3-ü 100-ə bölməliyik. Bu da bərabərdir. Deməli, 100-ə bölmədir.
Virgül sıfırların sayı gedir. Yüzdeki sıfırların sayı gedir. Sola sürüşmelidir. Virgül ədədin sonunda. Baxın, bir rəqəm sola sürüşdü. İkinci rəqəm sola sürüşə bilmir. Çünki yoxdur. Deməli, bir dənə sıfır yazıb virgülümüzü yazacaq. Yəni, baxın, virgül. Virgüldən sonra nə olacaq? Sıfır və üç olacaq. Yazırıq sıfır, üç. Tam isə boşdur. Orada sıfır yazırıq. Yəni, sıfır tam %3 elədi. Amma burada sıfır tam %3 yazılıb. Deməli, bu da bizim axtardığımız cavab deyil. Baxırıq D bəndinə. 50% onluq kəsrə çevrilib. Biz də 50% onluq kəsrə çevirmək üçün 50-ni 100-ə bölməliyik. 100-ə bölmədir. Vergül 100-dəki sıfırların sayı qədər sola sürüşəcək. 100-də 2 dənə sıfır var. Deməli, vergül 2 rəqəm sola sürüşəcək. Ədədin sonundadır vergül. Bir rəqəm sürüşdü. Bu da ikinci rəqəm. Baxın, burada oldu. Vergüldən sonra 2 rəqəm oldu mu? Bəli. Kəsrin sonundakı sıfır yazılmır. Sildik. Elədi. 0,5. Belə mi yazılıb? Xeyr. 0,5 yazılıb. Səhvdir. Keçirik sonuncu Y bəndinə. 40%-i onluq kəsrə çevirmək üçün 40-ı 100-ə bölməliyik. Deməli, 100-ə bölmədir. Vergül 100-dəki sıfırların sayı qədər sola sürüşəcək. 100-də 2 dənə sıfır var. Vergül 2 rəqəm sola sürüşəcək. Vergül ədədin sonundadır. Bir rəqəm sürüşdü. Bu da ikinci rəqəm olacaq 4-ün əvvəlində. Kəsrin sonundakı sıfır bizə lazım deyil deyib silirik. Bəli, kəsrin sonundakı sıfır bizə lazım deyil deyib silirik. Elə də 0,4. 40%-i onluq kəsrlə ifadə etdik. Elə burada yazılan alındı. Deməli, doğru cavab Y bəndidir. Keçək növbəti 7-ci sualın izahına. Deyir ki, 5,4%-i onluq kəsr şəklində göstərin. Göstərək. Baxın, 5,4%-i. 5,4%-i. Gördüyünüz kimi bu qarışıq ədəd formasındadır. Əvvəlcə bunu adi kəsrə çevirək. Düzgün olmayan kəsrə çevirəcək. Kəsr xəttini çəkirik. Məxrəc olduğu kimi qalır. Və tamı məxrəcə vurub üzərinə sürət əlavə edirik. 5-i 4-ə vururuq. Edir 20. 20-nin üstünə 3 gəlirik. Elədi 23. 4-də 23%-i onluq kəsirlə çevirməliyik. Baxın, biz öyrənmişik ki, faizi onluq kəsirə çevirəndə nə edirdik? 100-ə bölürdük, düzdürmü? Və biz 4-də 23-ün hələ onluq kəsir olmadığını görürük. Əvvəlcə bunu onluq kəsirə çevirək. 4-də 23%-i onluq kəsirə çevirək. Daha doğrusu 4-də 23%-i onluq kəsirlə ifadə edək. Yəni ki, faizi onluq kəsir şəklində göstərək, daha sonra onluq kəsir çevirəcək. 4-də 23 nə deməkdir? Tez, deməli, 4-də 23 kəsirini onluq kəsir şəklində yazmaq üçün məxrəcini 100-ə tamamlayırıq. Əgər mümkündürsə 100-ə tamamlayırıq. 100, deməli, 4-ə bölünür. Yəni, 4-ü 25-ə vuranda 100-ədir. Deməli, 4-ü 25-ə vuracaq. Eləyəcək 100. Həmçinin, deməli, surəti də 25-ə vuracaq. Yəni, 23-ü də 25-ə vuracaq. Eləyəcək 575. Faizdə unutmuruq təbii ki. 100-də 575 nə deməkdir? Tez 575-i 100-ə bölürük. Edir 5 tam 75 faiz. Gördünüzmü? Biz deməli onluq kəsir şəklində faizi yazdıq. Aha. Yəni 5 tam 75 faiz alındı. Bu hələ onluq kəsir deyil ki. Faiz də var da yanında. İndi biz bu faizi, yəni 5 tam 75 faizi çevirməliyik onluq kəsirə. Yaxşı. Bu faizdir. Biz faizi onluq kəsrə çevirməliyik. Faizi onluq kəsrə çevirəndə həmin ədədi 100-ə bölməliyik. 5 tam 75-i böləcəyik 100-ə bərabər. 100-ə bölmədir. Vergül 100-dəki sıfırların sayı qədər sola sürüşəcək. 100-də 2 dənə sıfır olduğu üçün vergül 2 rəqəm sola sürüşəcək. Vergül buradadır. Bir rəqəm sola sürüşdü. İkinci rəqəm gedə bilmədiyi üçün bir dənə sıfır yazacaq 5-in əvvəlinə və vergülümüzü atacaq. Yəni bir sözlə vergüldən sonra 0, 5, 7, 5 olur. Tam isə boşdur. Orada 0 yazırıq. Deməli cavab 0 tam 10.000-də 575-dir. Yəni A bəndidir. Keçirik növbəti 8-ci sualın izahına. Sual 8, 25-də 12-ni faiz şəklində göstərin. Baxın, 25-də 12-ni
faiz şeklinde gösterecek. Bu nədir? Adi kəsirdir. Adi kəsri faizə çevirəndə nə edirdik? Adi kəsri faizə çevirmək üçün mümkün olan hallarda məxrəcini 100-ə tamamlayırdıq və bu şəkildə deməli faizə çevirəcək. Baxın, deməli adi kəsri faizə çevirmək üçün mümkündürsə məxrəcini 100-ə tamamlayırıq və surətdə olan ədədi faiz kimi götürürük. Yəni bərabərdir. Kəsir xəttini çəkirəm. Məxrəc 25-dir. 25-i 100-ə tamamlamaq olur. 25-i 4-ə vuranda 100 edir. Yazırıq 25 vur 4. Və məxrəci 4-ə vurdumsa surəti də mütləq 4-ə vurmalıyıq. 12-ni də 4-ə vururuq. Bərabərdir. 25-i 4-ə vuranda 100 edir. 12-ni 4-ə vuranda 48 edir. Baxın, 100-də 48 alındı. Deməli, adi kəsri faizə çevirəndə məxrəci mümkündürsə 100-ə tamamlayırıq və məxrəci 100 olan kəsrin surəti faizi göstərəcək. Deməli, surət nədir? 48. Deməli, bu nədir? 48 faizdir. Bitti. Deməli, 25-də 12, 48 faiz oldu. Düzgün cavab A bəndidir. Keçirik növbəti 9-cu sualın izahına. Mağazaya gətirilən meyvənin 50-də 7-si kividir. Bu mağazadakı meyvənin neçə faizi kivi deyil? Aha, şərt bizə nə verib? Bizə nə məlumdur? Mağazaya gətirilən meyvənin 50-də 7-si kividir. Deməli, neçə hissəsi kividir? 50-də 7 hissəsi kividir. Deyir ki, bu mağazadakı meyvənin neçə faizi kivi deyil? Aha, bizdən kivi olanlar yox, kivi olmayanlar soruşulur. Biz də bilirik ki, 50-də 7-si kividir. Bəs neçə hissəsi kivi deyil? Bunu tapmaq üçün kivilərin sayını bir tam hissə qəbul edirik. Bir tam hissədən çıxırıq nəyi? 50-də 7-ni. Yəni, çünki 50-də 7 hissəsi kivini göstərir. Ona görə 50-də 7 hissəsini çıxırıq və geridə qalan hissəni tapırıq. Bir tam hissəni həmişə məxrəcə uyğun şəkildə yazırıq. 50-də 50. 50-də 50-dən çıxırıq 50-də 7-ni. Bu da bərabərdir. Məxrəcləri bərabər olan kəsirlərin çıxılmasını keçmişik. Məxrəc olduğu kimi qalır və azalanın surətindən çıxılanın surətini çıxırıq. 50-dən 7 çıxırıq, edir 43. Deməli, biz başa düşdük ki, bu meyvələrin 50-də 43-ü nədir? Kivi deyil, yazırıq. 50-də 43 hissəsi kivi deyil. İndi bizdən nəyi soruşur? Kivi olmayanlar neçə faizdir? Bu meyvələrin neçə faizi kividir? Deməli, biz 50-də 43-ü faizə çevirməliyik. 50-də 43 adi kəsirdir. Adi kəsri faizə çevirəndə mümkündürsə məxrəcini 100-ə tamamlayırıq və məxrəci 100 olan kəsrin surəti faiz olur. Kəsir xəttini çəkirəm. Məxrəc 50-dir. 50-ni 100-ə tamamlamaq olur. 50-ni 100-ə tamamlamaq üçün 50-ni 2-yə vurmalıyam. Məxrəci 2-yə vurdumsa, dərhal surəti də 2-yə vurmalıyam. 43-ü də 2-yə vururuq. Bərabərdir. 50-ni 2-yə vurduqda 100 edir. Məxrəcdə 100 yazırıq. 43-ü 2-yə vurduqda 86 edir. Surətdə 86 yazırıq. Deməli, 50-də 43 kəsrini məxrəci 100 olan kəsr şəklində yazdıq. Məxrəci 100 olan kəsrin surəti faizi göstərəcək. Deməli, surət, yəni 86 faizdir. Bitdi. Düzgün cavab D bəndidir. Başqa cür də həll etmək olar bu məsələni. Onu da sizə göstərim. Baxın, deyir, mağazaya gətirilən meyvənin 50-də 7-si kividir. Yazıram, 50-də 7-si kividir. Kivi. Deyir ki, bu mağazadakı meyvələrin neçə faizi kivi deyil? Biz əvvəlcə neçə faizinin kivi olduğunu taparıq. Sonra ümumi faizdən, yəni 100%-dən çıxarıq kivi, kivini göstərən faizi və geridə qalanın neçə faiz olduğunu taparıq. Kivi 100%, ümumiyyətcə meyvələr 100%-dir. Buradakı meyvələr 100%-dir, tamdır bütövdür. Tamdır bütövdürsə 100% deyirik. 50-də 7-si kividir. Kivilərin bütün meyvələrin neçə faizi kividir? Gəlin tapaq. 50-də 7-ni faizlə ifadə edək. 50-də 7 adi kəsirdir. Faizlə ifadə etmək üçün məxrəcini 100-ə tamamlamalıyıq. 50-ni 2-yə vurduqda 100 edir. Məxrəci 2-yə vurdumsa, surəti də 2-yə vurmalıyam.
50-ni 2-yə vurduqda 100 edir, 7-ni 2-yə vurduqda 14 edir. Məxrəci 100 olan kəsrin surəti faizi göstərir. Deməli 14 faiz nədir? Kividir. Bəs kivi olmayanlar neçə faizdir? Çünki bizdən mağazadakı meyvənin neçə faizinin kivi olmadığı soruşulur. Kivi olmayanların neçə faiz olduğunu tapmaq üçün biz meyvələri, yəni mağazadakı meyvələri tam bütöv 100% bilirik. 100%-dən çıxırıq 14%. Çünki meyvələrin 14% kividir. Onda mən kivini göstərən faizi ümumi faizdən çıxsam geridə nə qalacaq? Kivi olmayanların faiz göstəricisi 100%-dən 14% çıxsam 86% edir. Deməli 86% kivi deyil. Yəni bu da digər yolu, iki qayda ilə də bu məsələni həll etmək olar. Kim hansı yollan edibsə doğrudur, düzgündür. Keçirik 10-cu sualın izahına. Nədir? 4A sinifindəki 30 şagirddən 12-si əlaçıdır. Bu sinifdəki şagirdlərin neçə faizi əlaçıdır? Deməli 4A sinifində 30 şagird var və 30 şagirddən 12-si əlaçıdır. Biz belə bir sual veririk ki, bu sinifdəki şagirdlərin neçə hissəsi əlaçıdır? Kəsir xəttini çəkirik. Sinifdə var 30 şagird, məxrəcə 30 yazırıq. 30-un neçəsi əlaçıdır? 12-si. Deməli surətdə də 12 olacaq. Yəni 30-da 12 hissəsi əlaçıdır. Bizdə nəyi soruşur? Bu sinifdəki şagirdlərin neçə faizi əlaçıdır? Deməli biz müəyyən etdik ki, 30-da 12-si əlaçıdır. Biz 30-da 12-ni faizlə ifadə etməliyik ki, görə neçə faizi əlaçıdır? Əvvəlcə bu kəsrin ixtisar olunduğunu görürəm. İxtisar edəcəyik. Baxın, yəni surətini və məxrəcini eyni bir natural ədədə böləcəyik. Baxın, 12 və 30 deməli neçəyə bölünür? 12 və 30 5 2-yə bölünür, 6-ya bölünür. Bəli. 12-ni 6-ya böləndə 2-dir. 30-u 6-ya böləndə 5-dir. Düzdürmü? Deməli 30-da 12-nin surət və məxrəcini eyni bir natural ədədə böldük, alındı 5-də 2. Bölə bilərik deyə bir qaydamız var. Surəti və məxrəci, kəsrin surətini və məxrəcini eyni natural ədədə böldükdə və ya vurduqda ona bərabər kəsr alınır. Yaxşı. İndi biz bu 5-də 2-ni faizə çevirək. 5-də 2-ni faizə çevirmək üçün məxrəcini 100-də tamamlamalıyıq. Çünki adi kəsri faizə çevirəndə əgər mümkündürsə məxrəcini 100-də tamamlayırıq və məxrəci 100 olan kəsrin surəti faizi göstərir. Məxrəc 5-dir. 5-i 100-ə tamamlamaq olur. 5-i 20-yə vurduqda 100 edir. Əgər məxrəci 20-yə vurmuşamsa, deməli surəti də 20-yə vurmalıyam. 2-ni 20-yə vururuq. Bərabərdir. 5-i 20-yə vurduqda 100 edir. 2-ni 20-yə vurduqda 40 edir. Deməli 5-də 2 kəsri 100-də 40 kəsrinə bərabər oldu. Və yəni məxrəci 100 olan kəsr şəklində bu cür oldu. Və məxrəci 100 olan kəsrin surəti faizi göstərir. Surət 40-dır, deməli 40% əlaçıdır. Yaxşı, deməli 4A sinifindəki 30 şagirddən 12-si əlaçıdır. Yəni 40% əlaçıdır. Düzgün cavab B bəndidir. Başqa nə cür edə bilərik bunu? Baxın, 30-da 12 deyil. Siz 30-da 12-ni ixtisar aparmadan da faizə çevirə bilərsiniz. Necə? Əvvəlcə düşünürəm ki, məxrəcini 100-ə tamamlaya bilmirəm. Ona görə də əvvəlcə 30-da 12 kəsrini onluq kəsrə çevirirəm. Yəni onluq kəsrə çevirmək üçün surətini, yəni 12-ni məxrəcinə, yəni 30-a bölürəm. 12-də 30 yoxdur, 0. 0-32-yə vururuq, 0-30-a vururuq, edir 0. 12-dən 0 çıxdıqda 12 edir. Tam istənilən işim bitdi. Virgül yazıb kəsr hissəyə keçirəm və kəsr hissəyə istədiyim qədər, kəsrin sonuna istədiyim qədər 0 əlavə edə bilirəm də. Virgüldən sonrakı ilk rəqəm 0-dır. Virgüldən sonrakı ilk rəqəmi aşağı endirdimsə, bura bir virgül atıram ki, kəsr hissəyə keçmişəm. 120-ni 30-a böləndə 4 edir. 4-ü 30-a vurduqda 120 edir. 120-dən 120 çıxanda 0 edir. Deməli, 30-da 12 kəsrini onluq kəsrlə ifadə etdik. Elədi 0,4 kəsr. Yəni ki, bu sinifdə 0,4 hissə əlaçıdır. Yaxşı, şagirdlərin 0,4 hissəsi əlaçıdır. 30-da 12 hissə 0,4 deməkdir. Biz bu kəsri onluq kəsrə çevirdik. İndi bizdə neçə faizinin əlaçı olduğu soruşulur. Biz 0,4-ü, yəni onluq kəsri faizə çevirməliyik. Onluq kəsri faizlə ifadə edərkən onluq kəsri 100-ə vurmaq lazımdır. Deməli 0,4-ü 100-ə vuracağıq.
Yüze vurma, ona vurma, mine vurma zamanı virgül sıfırların sayı kadar sağa sürüşür. Yüzde iki tane sıfır var virgül iki rakam sağa sürüşecek. Virgül burada da iki rakam sağa sürüştürecek. Bir rakam gitti, ikinci rakam gidebilir. Burada bir sıfır yazacağım. Olacak 40%. Bitti. Düzgün cevap beyefendi. Yani bu cürde halletmek mümkündür. Geçelim növbəti 11. sualın izahına. Murat, birinci gün kitabın 20 faizini, ikinci gün 35 faizini, kalan sayfanı ise üçüncü gün oxudu. Murat, üçüncü gün kitabın hansı hissesini oxudu? Gəlin məlumatları qeyd edək. Murat, birinci gün 20 faizini oxuyub. Deməli, birinci gün 20 faizini oxumuşdur. Qeyd etdim. İkinci gün, yazırıq ikinci gün, 35 faizini oxuyub. Kitabın 35 faizini oxuyub. Qalan səhifəni isə üçüncü gün oxudu. Belə bir sual verirəm. Üçüncü gün neçə faiz oxuyub? Gəlin tapaq. Kitab 100 faizdir. Və 100 faizin 20 faizi birinci gün 35 faizi ikinci gün oxunulub. İki gün ərzində neçə faiz oxunulub? 20 faizlə 25 faizi toplayıram. Daha doğrusu 35 faizi toplayıram. Edir 55 faiz. Deməli 55 faiz birinci və ikinci gündə oxunulan, yəni cəmi neçə faizini oxuduğunu göstərir. İki gün ərzində bu kitabın cəmi 55 faizini oxuyub. Deməli, qalan faizi üçüncü gün oxuyub. Kitab 100 faizdir. 100 faizdən çıxırıq iki gün ərzində oxuduğunu, yəni 55 faizi. 100 faizdən 55 faizi çıxdıqda edir 45 faiz. Deməli, üçüncü gün kitabın 45 faizi oxunulub. Yaxşı. Deyir Murad, üçüncü gün kitabın hansı hissəsini oxudu? Biz artıq üçüncü gün 45 faizini oxuduğunu bilirik. Bu 45-i nə etməliyik? 45 faizi adi kəsrə, onluq kəsrə, adi kəsrə çevirməliyik. Yaxşı mı? Faizi adi kəsrə çevirdikdə nə edəcək? 45 faiz nə deməkdir? Faizi adi kəsrə çevirmək istəyiriksə, bu zaman biz bilirik ki, faizi adi kəsrə çevirəndə kəsr xəttini çəkirik. Məxrəcə nə yazacaq? 100 yazacaq. Surətə isə faiz göstərənədir, yəni 45-i yazacaq. Yaxşı, %45 oldu. İndi ixtisarımız varsa, yəni kəsrin surəti, həmçinin məxrəci eyni bir natural ədədə bölünürsə, bölməni yerinə yetirəcək. 5-ə bölünürksə də, 45-i 5-ə böləndə 9 edir. 100-ü 5-ə böləndə 20 edir. Cavab nə oldu? Məxrəcdə 20, surətdə 9, elə də 20-də 9. Yəni, üçüncü gün kitabın 45 faizini, yəni 20-də 9 hissəsini oxumuşdur. Belə bir cavab da gördüyünüz kimi C bəndində var. Deməli, doğru cavab C bəndidir. Keçirik növbəti 12-ci sualın izahına. Baxırıq növbəti 12-ci suala. Div Lalə birinci gün kitabın 16-da 5-ini. İkinci günü isə 16-da 1-ini oxudu. Kitabın neçə faizi oxunmamış qaldı? Baxın, Lalə birinci gün kitabın 16-da 5-ini oxuyub. Yəni 16-da 5 hissəsini oxuyub. İkinci günü isə 16-da 1 hissəsini oxuyub. 16-da 1 hissəsini oxuyub. Kitabın neçə faizi oxunmamış qaldı? Belə bir sual verirəm ki, Lalə birinci və ikinci gün neçə hissə oxuyubsa verilib. Bu iki gün ərzində cəmi neçə hissə oxuyub? Tez 16-da 5 ilə 16-da 1-i toplayıram. Məxrəclər bərabərdir. Məxrəc olduğu kimi qalacaq, sürətləri toplayacaq. 5-in üstünə 1 gələcək, eləyəcək 6. Deməli, iki gün ərzində 16-da 6 hissəsini oxumuşdur. Hətta bu kəsrin sürətini və məxrəcini eyni bir natural ilə bölmək olur. 2-yə bölə bilirik. 6-nı 2-yə böləndə 3 edir, 16-nı 2-yə böləndə 8 edir. Deməli, Lalə 2 gün ərzində kitabın 8-də 3 hissəsini oxuyub. Oxuyub. Yaxşı, deyir, kitabın neçə faizi oxunmamış qaldı. Əvvəlcə belə bir sual verirəm ki, kitabın neçə faizini oxuyub? Yəni, 8-də 3 kəsrini faizə çevirirəm. 8-də 3 kəsrini faizə çevirmək üçün biz bilirik ki, adi kəsri faizə çevirəndə əgər mümkündürsə, məxrəcini 100-ə tamamlayırıq. Daha sonra məxrəci 100 olan kəsrin surətini faiz götürürük. Amma məxrəc 8-dir, 100-ə tamamlamaq olmur. Bu səbəbdən 8-də 3 kəsrini onluq kəsrə çevirəcəyik. Daha sonra onluq kəsri faizlə ifadə edəcəyik.
8'de 3 kəsrini 10-luq kəsrə çevirmək üçün surətini, yəni 3-ü 8-ə bölməliyik. 3-ü 8-ə bölək. 3-də 8 yoxdur, 0. 0-ı 8-ə vururuq, edir 0. 3-dən 0 çıxanda 3 edir. Tam hissənin işim bitdi. Vergül yazıram, kəsr hissəyə keçirəm və biz bilirik ki, kəsr hissənin sonuna 0 əlavə edə bilirik. Vergüldən sonrakı ilk rəqəm 0-dır. Aşağı endirdiksə, bura vergül atırıq ki, kəsr hissəyə keçdik. 30-u 8-ə bölürük. 30-un içində 8 3 dəfədir. 3 dəfə 8 24 edir. 30-dan 24 çıxanda 6 qalır. Bilirik ki, qalığın sonuna 0 əlavə edə bilirik. 60. 60-ı 8-ə böldükdə eləyəcək deməli 7, çünki 7 dəfə 8 56 edir və 60-dan 56-nı çıxdıqda 4 edir. Qalığın sonuna 0 əlavə edirik 40. 40-ı 8-ə böldükdə 5 edir. 5 dəfə 8 40 edir. 40-dan 40 çıxanda eləyir 0. Deməli 8-də 3 kəsri 0 tam ində 375 deməkdir. Yaxşı. İndi biz bilirik ki 8-də 3 hissə oxunulan hissəni göstərir. Yəni 0 tam ində 375 hissə oxunulan hissəni göstərir. 0 tam ində 375 neçə faizdir? Yəni kitabın neçə faizini oxuyub? Birinci bu sualı verdim. İndi biz bu 10-luq kəsri faizə çevirməliyik. 10-luq kəsri faizə çevirmək üçün nə edəcəyik? Həmin ədədi 100-ə vuracağıq. Bitdi. Yəni 0 tam 1000-də 375-i 100-ə vurmalıyıq. 100-ə vurmadır, vergül sıfırların sayı qədər sağa sürüşəcək. 100-də 2 dənə sıfır var, deməli vergül 2 rəqəm sağa sürüşəcək. Vergül buradadır, 2 rəqəm sağa sürüşdürək. 1, 2 olacaq 37 tam 10-da 5 faiz. Deməli 37 tam 10-da 5 faizi oxunub. Bir kitabın neçə faizi oxunmamış qaldı? İndi oxunmamış faizi tapmalıyıq. Biz bilirik ki, kitab tamdır, bütövdür, 100%-dir. 100%-dən çıxaram oxunulanı, yəni 37 tam 10-da 5%-i və neçə faizinin oxunulmadığını taparam. 100-dən də 37 tam 10-da 5-i çıxanda 62 tam 10-da 5% edir. Deməli, kitabın 62 tam 10-da 5%-i oxunmayıb. Yaxşı, düzgün cavab D bəndədir. Bu tapşırığı başqa cür həll etmək mümkündürmü? Bəli, mümkündür. Mən indi sizə həmin yolda deyəcəm. Yaxşımı? Hər iki yolu deyirəm ki, kimə hansı yol rahatdırsa onu yadda saxlasın. Deyir ki, Lalə birinci gün kitabın 16-da 5-ini, ikinci gün 16-da 1-ini oxudu. Yazırıq, birinci gün 16-da 5 hissəsini oxuyub, ikinci gün 16-da 1 hissəsini oxuyub. Kitabın neçə faizi oxunmamış qaldı? Əvvəlcə sual verirəm ki, kitabın neçə hissəsi oxunmamış qaldı? Gəlin tapaq, bunun üçün 2 gün ərzində neçə hissəni oxuduğunu müəyyən etməliyik. Birinci gün 16-da 5, ikinci gün 16-da 1. 2 gün ərzində kitabın cəmi neçə hissəsi oxunulub toplayırıq. Edir 16-da 6. Deməli, kitabın 16-da 6 hissəsi oxunub. Kəsrin surəti və məxrəci 2-yə ixtisar gedir. 2-yə bölünür. 6-nı 2-yə böləndə 3, 16-nı 2-yə böləndə 8 edir. Deməli, kitabın 8-də 3 hissəsi oxunub. Sual verdi ki, kitabın neçə hissəsi oxunmayıb? Kitab 1 tam hissədir. 1 tam hissədən çıxırıq oxunulan hissəni, yəni 8-də 3-ü və geridə qalacaq nə? Oxunulmayan hissə. 1 tam hissəni məxrəcə uyğun şəkildə 8-də 8 yazırıq və 8-də 8-dən 8-də 3-ü çıxırıq. Məxrəc olduğu kimi qalır, 8-dən 3 çıxırıq, edir 5. Deməli, 8-də 5 hissəsi oxunmayıb. İndi bizə nə deyir? Kitabın neçə faizi oxunmamışdır? Biz kitabın 8-də 5 hissəsinin oxunulmadığını tapdıq. İndi bu oxunulmayan hissəni nəyə çevirəcəyik? Faizə çevirəcəyik. Adi kəsri faizə çevirəndə məxrəcini 100-ə tamamlamalıyıq, düzdürmü? Və bu kəsri məxrəcini 100-ə tamamlamaq olmur. Ona görə də biz bu kəsri 10-luq kəsrə çevirəcəyik. Daha sonra 10-luq kəsri faizlə ifadə edəcəyik. Kəsri 10-luq kəsrə çevirmək üçün surətini, yəni 5-i məxrəcinə, yəni 8-ə böləcəyik. 5-də 8 yoxdur, 0. 0-ı 8-ə vururuq, 0. 5-dən 0 çıxanda 5 edir. Tam hissənin işim bitdi. Vergül yazıb kəsr hissəyə keçirəm və kəsrin sonuna 0 əlavə edə bilirəm. Vergüldən sonrakı ilk rəqəmi aşağı endirdimsə, bura vergül atıram. 50-ni 8-ə böldükdə 6 edir. 6 dəfə 8, 48 edir. 50-dən 48 çıxanda 2 qalır. Qalığın sonuna 0 əlavə edə bilirik, 20. 20-ni 8-ə böldükdə 2 edir. 2 dəfə 8, 16 edir. Və
20'den 16 çıxanda 4 qalır. Qalığın sonuna 0 əlavə edirik. 40. 40-ı 8-ə böldükdə 5 edir. 5 dəfə 8 40 edir. 40-dan 40 çıxanda qalıq qalmır. Yəni 0. Deməli 8-də 5 kəsrini onluq kəsrlə ifadə etdik. Elə də 0 tam 1625. Deməli kitabın 8-də 5 hissəsi, yəni 0 tam 1625 hissəsi oxunmamışdır. İndi biz bunu faizə çevirəcək. Onluq kəsri faizə çevirəndə nə edirdik? 100-ə vururduq. Bitti. 0 tam 1625 vurulsun 100. 100-ə vurmadır. Vergül yüzdeki sıfırların sağa gedir, sağa sürüşecek. Yüzde iki tane sıfır olduğu için virgül iki rəqəm sağa sürüşecek. Virgül burada iki rəqəm sağa sürüştürecek. 1, 2, eləyəcək 62 tam onda 5 faiz. Deməli kitabın 62 tam onda 5 faizi oxunmamışdır. Düzgün cevap D bəndidir. Geçirik 13. sualın izahına. Sual 13. Deyir ki, 5-də 3 kilogram 1500 gramın neçə faizidir? Baxın, 5-də 3 kilogram 1500 gramın neçə faizidir? Bunu tapmaq üçün əvvəlcə biz 5-də 3 kilogramın neçə gram olduğunu tapmalıyıq. Bəs necə tapacağıq? Biz bilirik ki, 1 kilogram 1000 gramdır. Düzdür mü? 5-də 3 kilogramın neçə gram olduğunu tapmaq üçün 1 kilogramın, yəni 1000 gramın 5-də 3 hissəsini tapmalıyıq. Ədədin hissəsini tapanda ədədi, yəni 1000 gramı hissə göstərən kəsrin surətinə vurub, yəni 3-ə vurub məxrəcinə, yəni 5-ə bölmək lazımdır. Bitti. İlk olaraq 1000-i 5-ə bölərəm. Birinci bölməni yerinə yetirərəm. Çünki daha rahatdır. 1000-i 5-ə böləndə 200 edir. Daha sonra 200-ü 3-ə vuraram. Edir 600 gram. Deməli başa düşdük ki, 5-də 3 kilogram 600 gram deməkdir. İndi yazırıq. 5-də 3 kilogram, yəni 600 gram, 1500 gramın neçə faizidir? 600, 1500-ün neçə faizidir? Yazırıq. 600 gram, 1500 gramın neçə faizidir? Aha, bu zaman nə edirik? Soruşulan nədir? 600 gram. Düzdür mü? Əvvəlcə belə baxırıq. 600 gram 1500 gramın neçə hissəsidir? Bu cür düşünürük. 1500-də 600 hissəsidir. Əla. Bu kəsrin surətini və məxrəcini 15-ə ixtisar apara bilirik. Yəni 15-ə bölə bilirik. 1500-ü 15-ə böldükdə 100 edir. Və 600-ü 15-ə böldükdə 40 edir. Deməli nə alındı? 40% alındı. Baxın biz 600 gramın, 1500 gramın neçə faizi olduğunu tapırıq. Düzdür mü? Və gördüyünüz kimi, əvvəlcə düşündük ki, 600 gram, 1500 gramın neçə hissəsidir? 1500-də 600 hissəsidir. Əla. Sonra biz bu kəsrin surətini və məxrəcini 15-ə ixtisar apardıq. Elə də 40%. Və biz bilirik ki, məxrəci 100 olan kəsrin surəti nədir? Faizdir. Faizi göstərir. Məxrəci 100 olan kəsr alındı. Bunun da surəti 40-dır. Deməli, elə bu 40% deməkdir. Düzgün cavab A bəndidir. Keçirik növbəti 14-cü sualın izahına. Sual 14. Mağazadakı kartofun 30% satıldıqdan sonra hansı hissəsi qaldı? Baxın, mağazadakı kartofun 30% satılıb. 30%-in satılması neçə hissənin satılması deməkdir? Satıldı. Deməli, biz əvvəlcə faizi adi kəsirlə ifadə etməliyik. Yaxşı, faizi adi kəsirlə ifadə etmək üçün nə edirdik? Faizi məxrəci 100 surəti isə verilən faizi göstərən ədədə bərabər olan kəsr şəklində yazırdıq. Bitti. Məxrəcə 100 yazırıq. Surətə nə yazacağıq? 30%. Deməli, 30% hissəsi satıldı. Və bu kəsrin surəti və məxrəci ona ixtisar gedir. Yəni, ona bölünür. 30-u ona böləndə 3 edir, 100-ü ona böləndə 10 edir. Deməli, 10-da 3 hissəsi satıldı. Deyir ki, 30% satıldıqdan sonra hansı hissəsi qaldı? Mağazadakı kartof bir tam hissədir. Bir tam hissədən çıxaram satılanı, yəni 10-da 3 hissəni. Geridə qalarına təbii ki, satılmayan hissə. Bir tam hissə məxrəcə uyğun şəkildə 10-da 10 yazılır. 10-da 10-dan 10-da 3-ü çıxırıq. Məxrəc olduğu kimi qalır, 10-dan 3-ü çıxırıq, edir 7. Deməli, 10-da 7 hissəsi satılmadı.
Düzgün cevap A bəndidir. Bu tapşırığı başqa cürdə həll etmək mümkündür. Onu da göstərim sizə. Baxın, deyir ki, mağazadakı kartofun 30% satıldıqdan sonra hansı hissəsi qaldı? Mən bilirəm ki, mağazadakı kartof 100%-dir. 100%-in neçə faizi satılır? 30%. Bəs neçə faizi qalır? Tez 100%-dən 30%-i çıxıram, edir 70%. Deməli, 70%-i qalıb. Bir hansı hissəsi qaldı? Biz faizlə tapmışıq ki, 70%-i qalıb. Deməli, bu 70%-i nə etməliyik? Kəsdirə çevirməliyik də görək neçə hissəsi qalıb. 70% neçə hissə deməkdir? Faizi adi kəsrə çevirəndə məxrəci 100 yazırıq, surəti isə faiz göstərən ədədi, yəni 70-i yazırıq. %70 hissəsi qalıb. Bu kəsrin də surəti məxrəci ona ixtisar gedir, yəni ona bölünür. 70-i ona böləndə 7 edir, 100-ü ona böləndə 10 edir. Deməli neçə oldu? Onda 7 hissəsi qaldı. Bitdi. Düzgün cavab A bəndidir. Məsələnin 2 həllini sizə dedim. Kim hansını edibsə doğrudur. Keçirik 15-ci suala. Deyir ki, otağın uzunluğu 10 metr, eni 8 metrdir. Bu otağa uzunluğu 8 metr, eni 5 metr olan xalça salınmışdır. Otağın döşəməsində nə qədər boş sahə qaldı? Gəlin, bu məsələyə uyğun şəkil çəkək. Deyir, otağın uzunluğu 10 metr, eni 8 metrdir. Bir otaq var, uzunluğu və eni dəqiq şəkildə verilib. Baxın, bu otaqdır. Bu otağın uzunluğu 10 metrdir, eni isə 8 metrdir. Deyir ki, bu otağa uzunluğu 8 metr, eni 5 metr olan xalça salınmışdır. Bir xalça salınıb bura, bu da xalça olsun. Xalçanı da rəngliyim. Xalçamız olsun yaşıl rəng. Aha, belə bir xalça salınmışdır. Deyir ki, bu xalçanın uzunluğu 8 metrdir, eni isə 5 metrdir. Eninə də yazırıq 5 metr. Deyir ki, otağın döşəməsində nə qədər boş sahə qaldı? Baxın, otağın döşəməsində qalan boş sahə ağ rəngdə olan sahədir, düzdürmü? İndi, biz bilirik ki, bu otaq nədən ibarətdir? Bu otağın sahəsi xalçanın sahəsindən və boş sahədən ibarətdir. Niyə? Çünki xalça bu otağın müəyyən hissəsini, müəyyən sahəsini tutub da, düzdürmü? Digər hissələr, digər sahə boş qalıb. Deməli, bu otağın sahəsi boş sahədən ibarətdir, hansı ki qalıb və baxın, bu xalçanın tutduğu sahədən ibarətdir. Əla, indi biz bunu dərk elədik. Deməli, biz boş sahəni tapmaq üçün otağın sahəsindən çıxarıq bu xalçanın sahəsini və boş sahəni taparıq da. Çünki otağın sahəsi boş sahədən və xalçanın sahəsindən ibarətdir. Ona görə otağın sahəsindən çıxaram xalçanın sahəsini və boş sahəni taparam. Əvvəlcə otağın sahəsini tapaq. Otaq düzbucaqlı formasındadır. Sahə A vur B düsturuna əsasən tapılır. Həmçinin xalça da həmin düsturuna tapılır. S1, yəni otağın sahəsini tapaq. 8 metr vur 10 metr. Etdi 80 kvadrat metr. İndi isə xalçanın sahəsini tapaq. Buna da S2 dedim. A vurulsun B düsturuna əsasən tapacaq. Yəni 8 metri, yəni bu xalçanın uzunluğunu vuracaq eninə. Yəni 5 metrə bu da edəcək 40 kvadrat metr. İndi baxın, bura 40 kvadrat metrdir və bütöv bu sahə 80 kvadrat metrdir. Onda mən bütöv sahədən, yəni S1-dən çıxaram xalçanın sahəsini, yəni S2-ni və baxın bu ağ hissəni, yəni boş olan hissəni taparam. Boş sahəni taparam. Otağın sahəsi 80 kvadrat metrdir. 80 kvadrat metrdən xalçanın sahəsini, yəni 40 kvadrat metri çıxıram. Geridə qaldı 40 kvadrat metr. Deməli, boş olan sahə 40 kvadrat metrdir. Düzgün cavab B bəndidir. Keçirik 16-ya. Sual 16. Deyir, A, B, C, D kvadrat, B'yə bərabər, YC bərabər 8 cm olarsa, B, YC üçbucağının perimetri 28 cm olarsa, A, B, C, D kvadratının sahəsi neçə kvadrat desimetrdir? Taparıq. Gəlin, baxaq. Deyir ki, A, B, C, D kvadratdır. Baxın, bu kvadratdır. Şərt bizə deyib də. Deyib ki, baxın, bu kvadratdır. A, B, C və D. Biz bilirik ki, kvadrat nədir? Kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. Düzdür, öyrənmişik də bunu. Aha, kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. Deyir ki, B-yi B
beraber YC olarsa bu da 8 santimetredir. B'ye nedir? Gəlin baxaq. B'ye gördüğünüz kimi üst bucağın tərəfidir. Bəs YC nedir? Bu da üst bucağın tərəfidir. Deməli B'ye ile YC bir-birinə bərabərdir. Yəni neçədir? 8 santimetredir. Yazaq 8 santimetr və 8 santimetr yazdım. Deyir BYC üç bucağının perimetri 28 santimetre olarsa, deməli üç bucağın perimetri BYC üç bucağının perimetri 28 santimetredir. Perimetr nə idi? Verilmiş figurun ətrafındakı tərəflərin uzunluqları cəmi idi. Bu figurun ətrafındakı tərəflər 8 santimetr, 8 santimetr, amma digər BC nədir bilmirəm. Eyb yox, taparıq. BC nədir bilmirik, bilmədiyim üçün X yazırıq. Bu üç tərəfi topladıqda neçə edəcək perimetr? Yəni 28 santimetr edəcək. 8 santimetrlə 8 santimetr topladıqda 16 santimetr edir. Üstə gəl X bərabərdir 28 santimetrə. Toplanan cəm, məhsul toplananı, yəni X-i tapmaq üçün cəmlə, yəni 28 santimetrdən 16 santimetri çıxırıq. Edir 12 santimetr. Deməli, başa düşdük ki, BC tərəfi neçə imiş? 12 santimetr imiş. Deyir, A, B, C, D kvadratının sahəsi neçə kvadrat desimetrdir? A, B, C, D kvadratının sahəsini tapmaq üçün onun tərəfinin neçə olduğunu bilməliyik. Və biz artıq onun tərəfini tapmışıq. Çünki üst bucağın BC tərəfi həm də kvadratın tərəfidir. Deməli, kvadratın tərəfi 12 santimetrdir. İndi biz bu kvadratın, yəni A, B, C, D kvadratının sahəsini tapaq. Kvadratın sahəsi S bərabərdir. A kvadratı düsturuna əsasən tapılır. Yəni, A-nı A-ya vuracaq. Yəni, 12 santimetri. Vuracaq 12 santimetre. Bu da edəcək 144 kvadrat santimetr. Əla. Deyir ki, ABC kvadratının sahəsi neçə kvadrat desimetrdir? Biz nəyinlə tapmışıq? Kvadrat santimetrlə tapmışıq. Deməli, biz kvadrat santimetri, yəni bu kvadratın sahəsini kvadrat desimetrə çevirməliyik. Bunun üçün sahə ölçü vahidlərini bilməliyik. Sahə ölçü vahidləri hansılardır? Kvadrat, kilometr, daha sonra hektar, ar, böyükdən kiçiyə doğru ölçü vahidlərini yazıram. Daha sonra kvadrat metr, kvadrat desimetr, kvadrat santimetr, kvadrat millimetr. Aralarında nə var? 100 dəfə fərq var. Bunları öyrənmişik. 100 dəfə fərq var. İndi biz nədən nəyə keçirik? Baxın, 144 kvadrat santimetri kvadrat desimetrə çeviririk. Kvadrat santimetrdən kvadrat desimetrə keçirik. Kiçik ölçü vahidindən böyük ölçü vahidinə keçəndə bölürdük. Deməli, 144-ü böləcəyik. Nəyə? Kvadrat santimetrlə kvadrat desimetrin arasında 100 var, 100-ə böləcəyik. Həm də bunu şifahi olaraq nə cür demək olar? Biz bilirik ki, 1 kvadrat desimetr 100 kvadrat santimetrdir. Və biz kvadrat santimetrdən kvadrat desimetrə keçdiyimiz üçün, yəni kiçik ölçü vahidindən böyük ölçü vahidinə keçdiyimiz üçün 144-ü 100-ə böləcəyik. Niyə 100-ə bölürük? Çünki 1 kvadrat desimetr 100 kvadrat santimetrdir. 144-ü 100-ə bölürük. 100-də 2 dənə 0 var. Deməli, vergül sıfırların sayı qədər sola sürüşəcək. 100-də 2 dənə 0 olduğu üçün vergül 2 rəqəm sola sürüşəcək. 1, 2 olacaq 1, tam 100-də 44 kvadrat desimetr. Düzgün cavab Y bəndidir. Keçək növbəti sualın, 17-ci sualın izahına. Deyir ki, kvadratın sahəsi 5,76 kvadrat metrdir. Düz bucaqlının perimetri bu kvadratın perimetrindən 1,5 dəfə böyükdür. Düz bucaqlının uzunluğu 4,6 metr olarsa, onun enini tapın. Deməli, burada bir kvadrat var, bir də düz bucaqlı var. Bu kvadrat, bu da düz bucaqlı. Deyir, kvadratın sahəsi 5,76 kvadrat metrdir. Kvadratın sahəsinə yazırıq 5,76 kvadrat metr. Kvadratın sahəsi verilibsə, biz onun tərəfini tapa bilərik. Çünki kvadratın sahəsi S bərabərdir, A kvadratı düsturuna əsasən tapılır. Deməli, A kvadratı 5,76 kvadrat metrdir. Yəni, bir ədədi özünə vurduqda edib 5,76 kvadrat metr. Mən düşünürəm ki, görəsən hansı ədədi özünə vurduqda
vurduqda 5 tam %76 edir. Bunu düşünmək üçün əvvəlcə nə edirsiniz? Virgül nəzərə almırsınız. Düşünürsünüz ki, nəyi hansı ədədi özünə vurduqda 576 edir. Bunu tapmaq üçün deməli hansı ədədi özünə vurduqda axırı 6 ilə bitən ədəd alınır. Bunu fikirləşməlisiniz. Yaxşı? Məsələn, 4-ü 4-ə vurduqda daha sonra 14-ü 14-ə vurduqda, 24-ü 24-ə vurduqda və 24-ü 24-ə vurduqda 5 tam, daha doğrusu 576 edir və 5 tam %76 olmağı üçün də 2 tam onda 4-ü 2 tam onda 4-ə vurmalısınız. Deməli, A 2 tam onda 4 metrdir. Bu kvadratın tərəfini tapdıq. Yazıram 2 tam onda 4 metr. Deyir ki, düz bucağının perimetri bu kvadratın perimetrindən. Siz bu kvadratın perimetri bilirsiniz nə qədərdir? Xeyr, gəlin tapaq. Kvadratın perimetri 4A düsturuna əsasən tapılır. 4A bərabərdir. 4 vurulsun A, yəni 2 tam onda 4 metr. Vergül nəzərə almadan vurmanı yerinə yetirdik. 24-ü 4-ə vururuq, edir 96. Vergüldən sonra bir rəqəm olduğu üçün tapdığımız cavabda da vergüldən sonra bir rəqəm olacaq. Sayırıq, baxın, 1. Virgüldən sonra bir rəqəm oldu. Yəni, bu kvadratın perimetri 9 tam onda 6 metrə bərabərdir. Deyir, düz bucağının perimetri bu kvadratın perimetrindən. Yəni, 9 tam onda 6 metrdən 1 tam onda 5 dəfə böyükdür. Onda biz bu kvadratın perimetrini, yəni 9 tam onda 6-nı 1 tam onda 5 dəfə artırsaq, yəni 1 tam onda 5-ə vursaq, düz bucağının perimetrini tapmış olacaq. Onluq kəsir, onluq kəsirə vururuq. Onluq kəsri onluq kəsirə vuranda vergülü nəzərə almadan vurmanı yerinə yetiririk. Yəni 96-nı 15-ə vururuq. Edir 1440. Vergüldən sonra bir rəqəm var, vergüldən sonra bir rəqəm var. Ümumilikdə 2 rəqəm eləyir. Deməli, tapdığımız cavabda vergüldən sonra 2 rəqəm olmalıdır. Ədədin sonundan 2 rəqəm sayaq. 1, 2. Gördünüzmü? 14 tam %40 elədi və kəsrin sonundakı 0 bizə lazım deyil deyib silirik. Elədi 14 tam onda 4 metr. Deməli, bu düz bucağının perimetri 14 tam onda 4 metrə bərabərdir. Deyir ki, düz bucağının uzunluğu 4 tam onda 6 metr olarsa, düz bucağının uzunluğu 4 tam onda 6 metrdir yazdıq. Enini tapın. Eni bilmirik nədir? X-dir. Tapaq. Tapmaq üçün perimetr anlayışından istifadə edəcək. Çünki düz bucağının perimetri P bərabərdir. 2 vur A üstə gəl B düsturuna əsasən tapılır. Yəni, uzunluqla eni toplayıb 2-yə vururuq və perimetri tapırıq. Yazaq. 2 vur uzunluq, yəni X üstə gəl, daha doğrusu uzunluq 4 tam onda 6 metr. Üstə gəl N, yəni X bərabərdir perimetrə, yəni 14 tam onda 4 metrə. İndi baxın. 2-ni vurublar mötərzənin cavabını edib 14 tam onda 4 metr, düzdür mü? Vuruq, vuruq hasil. Məhçul vuruğu, yəni 4 tam onda 6 üstə gəl x-i tapmaq üçün hasili, yəni 14 tam onda 4 metri bölməlik məlum vuruğa, yəni 2-yə. 4 tam onda 6 üstə gəl x bərabərdir. 14 tam onda 4-ü 2-yə böldükdə 7 tam onda 2 metr edir. Toplanan cəm, məhçul toplananı, yəni x-i tapmaq üçün cəmdən, yəni 7 tam onda 2 metrdən çıxacaq məlum toplananı, yəni 4 tam onda 6 metri. Mən birbaşa çıxıb cavabı yazacağım. Siz çıxmanı artıq bilirsiniz. 7 tam onda 2-dən 4 tam onda 6 metr çıxdıqda edir 2 tam onda 6 metr. Deməli, bu düz bucağının eni 2 tam onda 6 metrdir. Düzgün cavab B bəndidir. Keçək növbəti 18-ci sualın izahına. Aha, görək bizə nə deyir? Deyir, 2 düz bucağının eni bərabərdir. Birinci düz bucaqlının uzunluğu 16 cm, ikinci düz bucaqlının uzunluğu 22 cm'dir. Birinci düz bucaqlının sahəsi ikinci düz bucaqlının sahəsindən 48 kvadrat santimetr kiçik olarsa, ikinci düz bucaqlının sahəsini tapın. Deməli, 2 düz bucaqlı var, düzdür mü? Birinci düz bucaqlı, bu da ikinci düz bucaqlı. Deyir ki, aha, bizə nə deyir? Deyir ki, iki düz bucağının eni bərabərdir. Enlər nədir bilirik, bilmirik. Bilmədiyimiz üçün enlərə x yazırıq. X-in də eni eynidir, x-dir. Birinci düz bucağının uzunluğu 16 cm-dir. Birincinin uzunluğuna 16 cm yazırıq. İkinci düz bucağının uzunluğu isə 22 cm-dir. İkinci düz bucağının uzunluğuna da 22 cm yazırıq. Birinci düz bucağının sahəsi.
Birinci düz bucağının sahəsini tapmaq üçün nə edəcək? Düz bucağının sahəsi A vurulsun B düsturunun əsasını tapılır. Yəni eni uzunluğa vurub tapacağıq. Birinci düz bucağının sahəsini S1 deyirik. S1-i tapmaq üçün nə edəcək? 16-nı x-ə vuracağıq. Eləyəcək 16x. Birinci düz bucağının sahəsi ikinci düz bucağının sahəsindən. İkinci düz bucağının sahəsini tapaq da bir. Tapmaq üçün uzunluğu enə vuracaq. 22-ni x-ə vuracaq. Eləyəcək 22x. Deməli, birinci düz bucağının sahəsi, yəni 16x, ikinci düz bucağının sahəsindən, yəni 22x-dan 48 kvadrat santimetr kiçik olarsa, ikinci düz bucağının sahəsini tapın. Deməli, kiçik olan sahə hansıdır? Birinci düz bucağının sahəsidir. Böyük olan sahə hansıdır? İkinci düz bucağının sahəsidir. Onda biz böyük olandan, yəni 22x-dan çıxarıq kiçik olanı, yəni 16x-i və aradakı fərqi, yəni 48 kvadrat santimetri taparıq. Bitti. 22x'dan 16x'e çıxdıqda edir 6x. 6x 48 kvadrat santimetre bərabərdir. 6'ını x'a vuranda 48 kvadrat santimetre edib. Onda x'i tapmaq üçün nə edərik? Təbii ki, hasili, yəni 48'i məlum vuruğa, yəni 6'ya bölərik. X'da bərabərdir. 48 6'ya böldüyü de eləyəcək 8 santimetre. Deməli, bu düz bucaqlıların eni 8 santimetredir. Bizə deyir ki, ikinci düz bucağının sahəsini tapın. İkinci düz bucağının sahəsi S2'dir. Yəni 22 x'dir. Bu da o deməkdir ki 22'ni vuracaq eninə, yəni 8 santimetre. 22 santimetre vuracaq 8 santimetre və ikinci düz bucağının sahəsini tapacaq. Bu da edəcək 176 kvadrat santimetre. Deməli düzgün cavab Y bəndidir. Keçirik 19-cu suala. Tərəfi 10 santimetre olan kvadratı, tərəfi 2 santimetre olan kvadratlara bölüb bir sırada yan-yana ardıcıl olarak düzdülər. Alınan sıranın uzunluğu neçə santimetredir? Baxın, tərəfi 10 santimetre olan kvadratı, tərəfi 2 santimetre olan kvadratlara bölüb bir sırada yan-yana ardıcıl olarak düzdülər. Bunu diqqət etməlisiniz. Baxın, bir kvadrat var, belə bir kvadrat var. Və deyir ki, bu kvadratın tərəfi 10 santimetredir. Və bu kvadratı tərəfi 2 santimetre olan kiçik-kiçik kvadratlara bölüblər. Baxın, bölüblər də bu şəkildə bölüblər. Kiçik-kiçik, tərəfi 2 santimetre olan kvadratlara bölüblər. Bu kvadratlar böyük kvadratın içindən çıxır da düzdür, belə-belə bölüblər. Yəni, onun sahəsini əhatə edir də. Fikir verin, bir kiçik kvadratın sahəsi qədər kəsiblər. Bir kiçik kvadratın sahəsi qədər kəsiblər. Aha. Deməli, biz nəyi bilməliyik? İlk olaraq bilməliyik ki, bu böyük kvadratın sahəsi neçədir? Böyük kvadratın sahəsini S1 deyəcək və kvadratın sahəsi A kvadratı düsturuna əsasən tapılır. Yəni ki, bir tərəfini digər tərəfinə vururuq və sahəsini tapırıq. 10 santimetri vuracaq 10 santimetre, yəni 10 santimetrin kvadratını tapırıq da edir 100 kvadrat santimetr. Deməli, baxın, bu 100 kvadrat santimetrlik böyük kvadratı kiçik-kiçik kvadratlara ayırıblar. Yaxşı, yaxşı, bəs kiçik-kiçik kvadratlar da eynidir. Onda onların birinin sahəsi nə qədərdir? S2, yəni kiçik kvadratın sahəsi bərabərdir. Sahəsini tapmaq üçün nə edəcək? A kvadratı düsturundan istifadə edəcək. Tərəfi neçədir? 2 cm. 2 cm-in kvadratını tapacaq. Yəni 2 cm-i 2 santimetre vuracaq. Eləyəcək 4 kvadrat santimetre. Deməli, başa düşdük ki, böyük kvadratın sahəsi 100 kvadrat santimetredir. Kiçik kvadratın sahəsi 4 kvadrat santimetredir. Baxın, 4 kvadrat santimetrli kiçik-kiçik kvadratlar kəsib buradan ayrılırlar. Neçə dənə belə kiçik kvadrat yaranır? Bunu tapmaq üçün böyüğün sahəsini, yəni 100 kvadrat santimetri böləcək kiçiyin sahəsinə, yəni 4 kvadrat santimetre. Niyə? Yəni biz 100-ün içində neçə dənə 4 var bunu axtarırıq. Edəcək 25. Deməli, böyük kvadratı 4 kvadrat santimetrlik kiçik kvadratlara ayırdılar və cəmi 25 dənə kvadrat alındı. Bu 25 kvadratı nə ediblər? Yan-yana ardıcıl düzüblər. Bax, 25 dənə kvadratı bu şəkildə yan-yana ardıcıl düzüblər. Onda bir sırada, baxın, bu bir sırada neçə kvadrat var? 25 kvadrat var. Yaxşı. Aha, bəs
Burada nə alındı? Baxın, bu bir kvadratın tərəfidir də. Düzdürmü? Endi də bir dənə kvadratın tərəfi oldu. Bir alınan sıranın uzunluğu neçə santimetrdir? Onsuz bizdən uzunluğu soruşur. Mən bilirəm ki, bu uzunluqda, bu sırada neçə dənə kvadrat düzülüb yan-yana? 25 dənə kvadrat yan-yana düzülmüşdür. Düzdür? 25 dənə kvadrat yan-yana düzülüb bu şəkildə və bir sıranın uzunluğunu yaradıb. Aha, onda o uzunluq neçə santimetrdir? Mən bilirəm ki, bu uzunluq kvadratın tərəfindən ibarətdir də. Baxın, bir tərəf neçə santimetrdir? 2 santimetrdir. Həmçinin bu da 2 santimetrdir. Bu da 2 santimetrdir. Bu da 2 santimetrdir. Neçə dənə 2 santimetr var burada? Təbii ki, 25 dənə 2. Yəni, biz bilirik ki, bu sırada 25 dənə kvadratı düzüblər yan-yana, düzdürmü? Və hər birinin tərəfi də, baxın, hər birinin tərəfi də neçədir? 2 santimetrdir. Burada neçə dənə 2 santimetr var? 25 dənə 2 santimetr var. Deməli, bu uzunluğu tapmaq üçün, bu sıranın uzunluğunu tapmaq üçün 25 dənə 2-ni toplamalıyıq və yaxud 25-i vurmalıyıq 2-yə. Bu da edəcək 50 santimetr. Deməli, başa düşdük ki, bu sıranın uzunluğu 50 santimetre bərabərdir. Düzgün cavab B bəndidir. Keçək növbəti sualın izahına. Deyir ki, perimetrləri cəmi 72 santimetr olan 3 eyni kvadratı yan-yana ardıcıl qoydular. Alınan düzbucağının sahəsi neçə kvadrat santimetrdir? Baxın, perimetrləri cəmi 72 santimetr olan 3 eyni kvadratdan danışılır. Bu kvadratların perimetrləri cəmi 72-dirsə, onda bir kvadratın perimetri nəyə bərabərdir? Tez 72-ni bölürük 3 yerə. Yəni 3-ə bölürük. Çünki 3 dənə kvadratı yan-yana qoyublar və 3-ünün perimetrləri cəmi 72-dir. Onda birinin perimetrini tapmaq üçün 72-ni 3-ə bölürük, edir 24. Deməli, bir kvadratın perimetri 24 santimetrdir. Deyir ki, bu 3 eyni kvadratı yan-yana ardıcıl qoydular. Deməli, perimetri 24 santimetre olan 3 kvadratı bu şekilde yan yana ardıcıl koyuplar. Bakın, bu şekilde yan yana ardıcıl koyuplar. Bu şekilde yan yana ardıcıl koyuplar. Deyir, alınan düzbucağının sahesi neçə kvadrat santimetrdir? Biz alınan düzbucağının sahesini tapmaq için evvelce bu düzbucağın tərəflərini bilməliyik. Düzdür. Biz bilirik ki, bir kvadratın perimetri 24 santimetrdir. Və biz perimetr anlayışından istifadə edib bu kvadratın tərəfini tapa bilərik. Kvadratın perimetri 4A düsturuna əsasən tapılır. Deməli, 4A 24 santimetrə bərabərdir. Onda A'nı tapmaq üçün nə edəcəyik? 24 4-ə böləcəyik, eləyəcəyik 6 santimetr. Deməli, kvadratın tərəfi 6 santimetrdir. Həmçinin digər tərəflər də 6 santimetrdir də. Baxın, bura da 6 santimetrdir. Onda bu düzbucağının uzunluğu neçə olacaq? 3 dənə 6. Yəni 18 santimetr. Eni neçə olacaq? Təkcə 6 santimetr. İndi bu düzbucağının sahəsini tapaq. S bərabərdir. A vur B düsturuna əsasən sahəsini tapacağıq. S bərabərdir. Uzunluq, yəni 18 santimetr. Vurulsun N, yəni 6 santimetr. 18-i də 6-ya vurduqda eləyəcək 108 kvadrat santimetr. Deməli, bu düzbucağının sahəsi 108 kvadrat santimetrdir. Yəni düzgün cavab Y bəndidir. Belə, 5-ci siniflər üçün bu sınavın izahını da verdim, bitirdim. Ümid edirəm ki, hər bir sual sizə aydın oldu. Hələlik, sağ olun. Növbəti izahlarda görüşərik.